39'da. 39'da 12 dedi Ayvar'da. Vicente Yavru'da. İkinci Dünya Muharebesi ve 1939 yıl Vicente Yavru'nda başlıyor. Ne vakit başlatıldı? 2 sentyabr 1935 Japonya'nın teslim olmasını. Japonya'nın teslim olmasını. Bu müharibenin cilişinde dizilerini eserinden Almanya arasında müharibe görmüştü. Yohan Siller'de başlamıştı. Kırım derisi, Yomuz Duvan derisi eseri. Müharibe. Almanya'nın eseri arasında. 1941 İyun ayının 22'sinden 1945 May ayının 9'una kadar daha doğrusu bu Böyük Vətən Müharibəsi adlanır. Bizə əsas lazım olan bu hissədir. Çünki o hissədə biz də bir fəal şəkildə iştirak eləmişik. Niyə iştirak eləmişik? Çünki Azərbaycan həmin dövrdə SSR-nin tərkibindədir. Yaxşı, təbii ki, müharibənin gedişində plan var. Biz ümumiyyətlə Almanyanın planını bilirdik. Almanyanın planı neydi? Barbarossa. Almanyanın SSR-ya planı Barbarossa. Barbarossa nə deməkdir? Rus sülhli müharibə deməkdir. Bir də var Almanyanın Qafqaza hücum planı. Almanyanın Qafqaza hücum planı adlanır Edelweiss. Bir də təbii ki, Qafqaz önəmli bir bölgə olduğuna görə orada ABŞ və Böyük Britaniyada Qafqazın müdafiəsini düşünür, əsasən neft ehtiyatlarına görə. İstəmirlər Almanyanı ələ keçsin, ona görə ABŞ və Böyük Britaniyada Qafqaz barədə, Qafqazın xilas edilməsi barədə planı var, bu da adlanır Vilvet. İran cənubuna Amerikanlı böyük İngilizlər nəzarət edir, Şimali hissəsindən isə Ruslar. Əsas məsələ bu. Bizə əsas lazım olan hissələr nədir? Bizdən kimlər iştirak edib müharibədə şəxs olaraq? Bir də hansı diviziyalarımız var? Birinci diviziyalardan yazsa, 5 dənə diviziyamız var. Birincisi 77-dir, sonra 223-dür, sonra 271-dir, 402-dir, bir də 416-cı diviziyalardır. Bu diviziyanın hər birinin özünün fəxri adı var. Məsələn, 77-ci diviziya Simferopol diviziyası deyilir. Ərazi adı. Bəli. Bu ərazinin Simferopolun azad olunması uğrunda göstərdiyi igidliyə görə, məsələn, 223-cü diviziya Belqrad diviziyasıdır. 271 Viyanadır. 402-nin adı yoxdur, çünki tez sıradan çıxıb, qatılıb 416-nın tərkibində. 416-nın adı Taganrog diviziyasıdır. Bunları bizə yazar və məsələn yazar ki, uğun bu müəyyəni 77-ci diviziya, biz mənim ki, Simferopol və yaxud 416-cı diviziya Taganrog. Bunların içərisindən ən uzun, yəni Qafqazdan düz Berlinə qədər, Almaniyaya qədər döyüş yolu keçən 416-cı diviziyadır. Gəlirik bizdən iştirak edən şəxslərə, kimlər iştirak ediblər, bizə lazım olan şəxslər. Əsasən, Sovet İttifaq qəhrəmanı adı alanlar lazımdır bizə. İsrafil Məmmədov, sonra Həzi Aslanov, Qafur Məmmədov, Ziya Dünyadov, Cəray Əsədov, Xıdır Mustafayev, Mehdi Hüseynizadə, sonra... Deməli, İsrafil Məmmədov Azərbaycan hərbçiləri içərisində ilk dəfə Sovet İttifaqı qəhrəmanı adı alandı. Hüseyin Bala Əliyev, bir də Adil Qubiyev. İlk dəfə Sovet İttifaqı qəhrəmanı adını alan şəxs İsrafil Məmmədov harada adı? Novqorodda Pustinka kəndi uğrunda gedən döyüşlərdə. Həzi Aslanovun 2 dənə, bir qırmızı ulduz medalı var Moskva döyüşlərində, bir də Həzi Aslanov var Stalingraddan və sonraki SSR-də olan hərbi əməliyyatlarda. Qafur Məmmədov Tuapse uğrunda gedən döyüşlərdə alıb Sovet İttifaq qəhrəmanı. Ziya Dünyadov Polşada, Çexoslovakiyadakı döyüşlərdədir. Gərək Əsadov Rumıniyadadır. Xıdır Mustafayev Ukraynadadır. Mehdi Hüseynizadə bizim partizandır. Bilirsiniz, yəqin ki, ən məşhur məncə içərlərdən Mehdi Hüseynizadə. Çünki filmi də var uzaq sahillərdə. Ölümündən sonra Sovet İttifaqı qəhrəmanı adı veriblər. Hüseyin Bala Əliyev və Adil Quliyev, bunlar təyyarəçilərdir və Sovet İttifaqı qəhrəmanı adı alırlar. Mehdi Hüseynizadə partizandır. Orada da yazmışam, nəysə. Mehdi Hüseynizadə ilə bir vaxtda həmin dövrdə Əhmədiyyə Cəbrayılov da var.
Əhmədiyyə Cəbrayılov Fransanın Fəxri Legion ordeni alıb. Generaldan, bəli, generaldan öndə getmək, De Gaulle-la döyüş yoldaşı olurlar. Hətta Əhmədiyyəyə görə De Gaulle Bakıya gəlib, onun Bakıda qalıb bir müddət. Sonra qadın təyyarəçi var, Züleyxa Seyid Məmmədova, Alfa Şirazi, bunlar sonra partizan dəstələrində iştirak edirlər. Əsas bizə lazım olan hissələr budur. Bir də müharibənin gedişində mədəni yeniliklər var. Mədəni yeniliklər hansılardır? Demin tez toplusun işləyəndə görəcəksiniz, bilmiyorum, keçən demişdim yoxsa yox. Yazır ki, yaq 3 qırıcı təyyarəsi nə vaxt istehsal edilmişdir? Təbii ki, durduq yerdə biz onu istehsal edilmişik, müharibə dövrləri və Katyusha eyni şəkildə. Əsas buradan bizə lazım olan nədir? 1944-cü ildə Qafqaz müsəlmanlarının ruhani idarəsi fəaliyyətə başlayıb. Bir də 1945-ci ildə Azərbaycan SSR Elmlər Akademiyası. Bu Azərbaycan 2-ci dünya müharibəsində mütləq bu il 27-ci sual qəbulda uyğunluq düşüb və bu şəxslər, biri deyəsən də Qafur Məmmədov idi, İsrafil Məmmədov idi, digər də yadımda deyil. Onlar düşüb, yəni mütləq kim harda qazanır. Ən çox yəni istifadə olunan ziyar dünyada falan bunları düşünmürəm bu ikisi istifadə olunan yəni yer olaraq. İsrafil Məmmədov çox düşür, çünki həm ilk dəfə Sovet İttifaq qəhrəmanı alıb, Novgorod Pristinkada Qafur bu il düşür. Cərəh Əsadovla Xıdır Mustafayevi nəzərinizdə saxlayın. Biz bunları dinin sınavlarında görəcəyik. Özə xəritə sualı salıblar bunlardan. Bir də bir şey deyəcəkdim, hə, iki dəfə Sovet İttifaq qəhrəmanı alan var. Bu da Həzə Aslanovdur, iki dəfə Sovet İttifaq qəhrəmanı adı alıb. Yaxşı. Bu belə, bir də təbii ki, bizim o dövrdə Cənubi Azərbaycan var. Cənubi Azərbaycanın bir hissəsini, bilmirəm, keçən dəfə o qrupa atdığım yazını 1920-1917-20-ci illərdə öyrənmişdik. Xiyabani. Bəli, Xiyabani hərəkatı. Əla. Bir dənə qalır, bizim bu sonuncu Cənubi Azərbaycanımızdır. 1941-46-cı illərdə. Burada da Pişəvəri hərəkatını görəcəyik. Bundan əvvəl biz sizlə keçmişik Cənubi Azərbaycan 19-cu əsrdə. Orada bəzi üsyanlar görmüşdük, xalq hərəkatı. Məsələn, birincisi hansıydı onun? Bir nəfər çıxıb demişdi, mən qapı yandım. Yəni, Babilər. Bax, qapıdır çünki. Babilərdir, sonra Təbriz valisinə qarşı çıxış var idi, sonra Təbriz üsyanı var idi. Zeynəb Paşa. Bəli, Taxıl Möhtəcəliyinə qarşı Zeynəb Paşa üsyanı var idi. 20-ci əsrin əvvəllərində biz 1905-1911-ci illərdə görmüşdük Səttarxan hərəkatı. Məsələn, onlar nə istəmişdilər? Onlar artıq ilk dəfə məşrutə, yəni konstitusiya istəmişdilər. Əncümən, yəni məclis istəmişdilər. Bir də nə istəmişdilər? Xarici məmurların ölkədən qovulması. Amma və öz etirazlarını ilk dəfə bəstə oturaraq göstərmişdilər. Amma bildiyiniz kimi bu uğursuzluqla nəticələnmişdi. Çünki İran hakimiyyəti xaricilərdən, məmurlardan ilə kömək alaraq hərəkatı yatırmışdı. Ondan sonra 1917-1920-ci illər var. Ən əsas hissə budur. Niyə əsas hissədir? Çünki belə bir sual düşür ki, Birinci Dünya Müharibəsi illərində Şimali Azərbaycan və Cənubi Azərbaycan üçün oxşar cəhət. Məsələn, bir oxşarlıq onu götürə bilərik ki, hər ikisində müstəqillik uğrunda mübarizə aparılıb. Aparılıb. Şimalda Rəsulzadənin rəhbərliyi ilə, Cənubda da Xiyabaninin rəhbərliyi ilə. İkincisi, nə deyə bilərik, əhali soyqırıma məruz qalıbmı? Qalıb. 1918-21 mart olardı Urmi mərası, bizdə də elə martın 31-də mart soyqırımı. Hər ikisinin, həm Şimalın, həm Cənubun ərazisinə ingilislər daxil olubmu? Olub. Cənuba Rusiya 1917-də çıxandan sonra ingilislər daxil olurlar. Şimalda da ki, AXC-yə biz bilirik ki, iki dəfə bir Denis Derville gəlib, bir də Thomson gəlib. Avqustda, bir də noyabrda. Bu hələ ki, bunların oxşarlığıdır. Amma fərqliliklər nə gəlib çıxsa? Məsələn, Cənubda həmin dövrdə muxtariyyət olub. Muxtariyyət. Amma biz nə olmuşuq? Biz müstəqil olmuşuq. Müstəqil, bəli, Cumhuriyyət, AXC qurulub. Ən çox çaşdırılan məsələlərdən biri də yazılır, milli hökumətin yaradılması. Bu artıq problemdir, bizə bunu A variantına yazacaq. Niyə? Baxırıq, Azərbaycanda milli hökumət 1918-28 may,
Macarlıqda milli hökumət olacaq 1920 iyun ayının 23-də. Deməli, Cənubda yaranan milli hökumət 1-ci Dünya Müharibəsi illərinə düşmür. Bunu bu cürlətdə saxlamalıyıb. Ciddi-ciddi yadıma düşsə oxşarlıq deyərik, amma mənə elə gəlir və bir şey qalmadı. Əsas gələk nəyə? 41-46-cı illər Cənubi Azərbaycana 1941-46, amma biz bunun əsas 45-46 olan hissələrini keçəcəyik. Niyə? Çünki 41-dən 45-ə qədər əsasən nəzəriyyə cəhətdir, yəni təşkilatlanma filan. 45-də artıq əməli fəaliyyətə keçirlər. Bayaq Orxanın da qeyd elədiyi kimi, onsuz da İranın İngilislərlə müqaviləsi var idi 19-cu ildən. Onsuz da İngiltərə bir növ İranda orada idarəçiliyə təsir göstərirdi. Hətta Rıza Şaha hakimiyyətdən salmışlar. Oğlu Məhəmməd Rıza gəlmişdi. Müharibənin gedişində SSRİ də daxil olur İrana, ABŞ da daxil olur İrana. Niyə? O neft bazalarına görə. Biz də həmin o məsələdən istifadə edib müstəqilliyimiz ona mübarizə aparırıq. 45-ci ildə bu mübarizənin rəhbəri Seyid Cəfər Pişəvəridir. Pişəvəri. Yenə 1945-ci ildə Azərbaycan Demokratik Firqəsi yaradılır, yəni partiyası. 1945-ci ildə dekabr ayının 12-sində milli hökumət təşkil edilir. Cənubi Azərbaycanda rəhbər də kimdir? Seyid Cəfər Pişəvəri. Bunların da istəkləri nədir? İran federativ dövlət olsun və Cənubi Azərbaycan 10 tarix tərkibində muxtar bir respublika. Amma bizə yazsa ki, ilk dəfə muxtariyyət istəyib Pişəvəri hərəkatı səhvdir. Çünki ilk dəfə muxtariyyəti istəyib kim? Xiyabani 1917-1920-ci illərdə. Amma oxşarlığı yazsa ki, 41-46 ilə 17-20-nin oxşarlığı hər ikisi muxtariyyət ideyaları irəli sürüblər deyə. Bir də ən önəmli məsələ bizə lazım olan bu hissədən bu milli hökumətin Cənubi Azərbaycanda yaranı 1946-cı ilə tədbirləri var. 4 dənə tədbirdir. 1. Dil haqqında qanun qəbul edir. 2. Əmək haqqında qanun qəbul edir. 3. Aqrar qanun qəbul edir. Yəni, torpaqlar kəndlərə verilsin. Xeyr, Təbrizdə universitet açılıb. Məsələn, Azərbaycan dilində açılıb universitet. Əlbəttə ki, Təbrizdə universitet ana dilində. Çünki dil haqqında qanunu artıq qəbul edirlər. Amma son nəticə nə olur burada da? Bəli, 1946-cı ildə ilə başladığı gün dekabr ayının 12-sində 46 dekabrın 12-sində Milliyyət Hökumət sonu qoyulur. 47-ci ildə də Pişəvəri yol qəzasında aradan götürəcəklər. Bundan da yenə kim necə olur sonu qoyulur? Eyni şəkildə xarici qüvvələrin yardımı ilə İngilislərin özü olsun, SSRİ özü olsun. Bu Milliyyət Hökumət öz fəaliyyətini dayandırır. Bir dənə Cənubi Azərbaycan düşəcək bizə bu 4 dənə mövzudan indi ya birini seçib tək salacaqlar ya da dediyim kimi oxşardır salar Şimalan Cənubun ya da ki hər hansısa bir hərəkatın bir-birinin oxşarlığın. Məncə, nəsə ürəyimə gəldi ki, bu il düşəcək 46-cı milli hərəkatın tədbirləri. Görək, özəl situasiya isimləndir o. Situasiya salmazlar, amma məncə... Situasiya salmazlar, kəsirdik. Bir də, ikinci dünya müharibəsini oxumuşsunuz da, düzdür. Bəs birinci dünya müharibəsini soruşsan, bilərsiniz. Nə vaxt başlamışdı birinci dünya müharibəsini? 1914-də. Şəhzadənin özü. Hə, bəhanə nə olub Orxan? Şəhzadənin özü. Hansı şəhzadənin? Orxan adında Sevmin gəlçisi. Franz Ferdinand, Avstriya Macaristan tahtının vəliyyətini öldürür deyə müharibə başlayır. Təbii ki, bu müharibənin ailə nə idi? Bəhanəsidir. Müharibənin səbəbini özünə götürə bilərik. Dünyanın bölüşülməsi olunda böyük dövlətlərin mübarizəsi. Bəli, dünyanın bölüşülməsi. Bəs yaxşı, Aysel, bu müharibədə iki dənə qüvvə varlar, bir-birinə mübarizə aparan. Biri kimdir, o üçlü kimdir? Avstriya idi, ya Almanya. Aha, onlar nədə birləşmişdir? Yox, sonradan Kişilər İttifaqında. Bəs onların qarşılarında kimdir? Antanta. Antanta da kimlər var, Nərciz? Rusiya, İngiltərə, Fransa. İngiltərə, Rusiya, Fransa. Bəs Üçlər İttifaqında başqa bir dənə dövlət var idi, sonradan keçirir. İtalya. Neçəncə ilə keçirir İtalya? 15. 15-də. Elə olanda Üçlər İttifaqı kimləri gətirib dövlətlər olur? Osmanlı gəlir, bir də onun yanına Bolqaristan gəlir. Və onlar olurlar dövlətlər İttifaqı. Mən yaxşı da yəkən dünya müharibəsində, axı, çıxır, 43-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 
Bəs orada əskərlər, bəs o qədər texnika, onlar nasıl cəhət keçir kiminlə nə? Qalibdələr bayramlarla. Hə. Yaxşı, 14-cü ildə bizdə hərbi əməliyyatlarda döyüşlər var. Birincisi Mazur. Mazur, sonra Marna, sonra Kannenburg. Bəs bu üç döyüşdən ən önəmlisi İldırım sürətlə? Marna. İldırım sürətlə Almanlar boşa çıxır. İkinci müharibədə bəs Almanların İldırım sürətlə Moskva döyüşü. Moskva. Neçənci ildə? Birinci ildə. Yaxşı, geniş növbəsində. Onu soruşacağım ayıb, denəncə dünyanın təkrarı ilə. Gələn 1915-ə 14 dekabrından 15-in yanvarına qədər Rusiyanın Osmanlılar arasında Ruslar qalib gəlirlər. Niyə qalib gəlirlər? Çünki hərbi texnikaları hərbi nəticəsində. Yaxşı. Rusiya orada qalib gəlirlər. Həmin ki, bununla bərabər həmin vaxtda Azərbaycandakı ziyalı sarı qamışlı məğlub olmuş əsirləri, yəni öz pullarıyla əsirlikdən çıxarılmışlar. Dəstək olublar, kömək edirlər. Ona görə də şey, məsələn, Azərbaycan... Vətən xaini adlanırlar onlar. Vətən xaini... Yəni mən... Baxın kimə görə, nəyə görə də, yəni ki, vətən xaini. Rusiya tərəfdən baxanda əlbəttə ki, vətən xaini hesab olunur, amma biz tərəfdən baxanda o cür vətən xaini deyilir. Bir də bir şey soruşacağım sizdən ki, 15-ci ilə gəldi, yaxşı. İngiltərə necə daxil olmuşdu müharibəyə? Nəyə görə daxil olur? Belçika'ya nəyə hücum edirsiniz? Türk Belçika bir tərəfdə olur. Belçika'ya hücumunu. 15-ci ilə 4-də istifabı yaranır. 16-cı ilin döyüşləri var idi ardıcı. Hansı ilin döyüşləri? Son may, plan. Son may, plan, belbi. Ardıcı. Kütül, əmarə. Çanakkala. Biri qaldı. Çanakkala 1915-ci ötürüm. Hədə 15-də başlayır, amma başa çatması, verdim dedik, 16-dadır. Yox, İraqın paytaxtı. Hə, Bağdat. Bağdat. Bunlar Bağdatdır. İlk dəfə tanrıdan istifadə mənəsində olub, sonlandı. Bəs müharibənin ən böyük döyüşü hansıdır? Evet, ən döyüşüdür. Bəs Caporetta nə vaxt olmuşdu? 1917-də. Caporetta-da kim məğlub olmuşdu? İtalya məğlub. 17-də müharibiyyətin daxil olur. ABŞ daxil olur. Yaxşı. ABŞ-nın verdiyi borçlar göç geri alabiliriz. Hələ çünki, baxır ki, vəziyyət o deyil. Bəs yaxşı, bu soruşsam ki, sizdən müharibənin gedişində, birincinin gedişində, hansı iki ölkədə monarxiya devrilir? Almanya, Osmanlı. Osmanlıda yox, Rusiyada. Osmanlıda müharibənin təsiri ilə olacaq. Almanya da Rusiyada. Rusiya demişsən, Rusiya müharibədən nə ilə çıxır? Brestitos. 18-ci il mart ayının içində sən dediyin Ərzincan müşavirəsidir. İndi biz bunu 1917-ci il, 18-ci il Azərbaycan hissəsini keçəndə orada öyrənmişik ki, kimlər Trabzon dedim. Kimlər Brestitovskinə harada etiraz eləmişdilər? Trabzonda. O komite idi, komissarlıq idi, yoxsa Seym idi? Seym idi. Nəticə Trabzon konferansı nəsə bir qərara gələ bilmişdi. Müharibə eləyirlər, ondan sonra da onlar Federativ Respublika. Yaxşı, Bulqaristanda nə çıxır müharibədən? Osmanlıdan qabaq. Ki, Osmanlı nə vaxt çıxmışdı? 18. Oktyabrda. Oktyabrda. Deməli, Bolqarsan çıxıb 18-in sentyabrda. Osmanlı hansı müqavilə ilə çıxmışdı? Mudros müqaviləsi ilə. Bəs bu Osmanlı Mudrosdan çıxanda təzən Azərbaycan tarixinə əlaqələndirsə, Naxçıvanda qoşunların bir hissəsi çıxmırdı. Orada nə yaratmışdı? Aras Türk. Yaxşı, Avstriya-Macaristan nə vaxt çıxır? Ən birinci. Almanya'dan Almanya'dan sonra. Almanya'nın müharibə istifadə edildiği iki tane teze şey var. Su altı qayıqlar. Bir de Azerbaycan Birinci Dünya Müharibəsi illərində ora gəlsək, müsəlmanlar bilirdi orduya aparmıyorlar, ama onlardan ibarət nəyə yaratmışdılar? Qafqazistan var. Tatar diviziyası və yaxud vəhşi diviziyası deyilər onlara. Lodz əməliyyatında iştirak edən kim idi? Nə, mən?
Səməd bəy Mehri, Rus harfləri yazsın Allahı. O da Səməd bəy. Topoqrafımız kim idi? İbrahim bro. İbrahim Ağabəkçilov. Bəs ilk təyyarətçimiz orada, Fərrux Ağabəkçilov. Bir də ikinci Nikolayın adyutantı, yəni yavəri var idi. O da kim idi? O da Şıxmanski. Orxan Hüseynov. İndi hətta onun adına deyil də, yəni ki, eyni familiyə ilə şey var, hərbi məktəb var. Yaxşı, bəs belə bir şey soruşsam ki, sizdən bu müharibənin hər bir tərəfləri idi. Siyasi. Axıcının keçəndə demişdi, onsuz da bu komitədir, komisarlıqdır, seyimdir, hamısı müharibə illərində yaranır. İngiliz qoşunlarının Bakıya daxil olması da müharibə illərinə də, Sentra Kaspi'də olası, AFC-nin yaranması da olabdı, Bakun da olabdı. Nəysə, bu belə. Gələk indi nəyə? İkinci dünya müharibəsinə. Yaxşı. 43-cü ildə zirvi nöqtəsinə çatdı Almanya yox. Almanya 42-nin sonlarında çatır, ən əsas zirvi nöqtəsinə. Bir ay qaldı. 43-dən ucə... Düşüşlərdədir. Başladım. Sentyabrın birində. Aynen, müharibə başladı. Almanya hara hücum